Sınav MK11. Baxaq. Birinci sual. Earth yer kürəsi. Bu da resources, ehtiyat mənbələri R limitlidir. Gərək should be respected and cared for. Qayğısına qalınsın. Deyir ki, yer kürəsi, yer planeti hansının ki resources, mənbələri, yəni mənbələri limitlidir, yəni məhduddur. Gərək ona hörmət edilsin və qayğısına qalınsın. İndi nəyin ki mənbələri deyəcəm? Burada nəyin ki deyəndə burada əslində whose variantını götürəcəm. Whose resources olacaq? Niyə whose variantı götürürüm? Çünki burada isim gəlir. Aşağıdakılardan hansından sonra isim gələr? When-dən sonra gəlməz, whom-dan sonra da gəlməz. Sonra burada təyin budağı cümləsində which-dən da sonra da gəlməz, that-dən da sonra. Təyin budağı cümləsində bir dənə whose-dan sonra isim gələ bilər. İndi burada whose deyəsiz mənim kimin deməkdir? Kimin nə dəxli var yer planetinə? Bəli, yadda saxlayın ki, whose normalda, yəni əsasən 99 halda, faiz halda sizin qabağınıza insana aid kimi çıxır ki, yəni tutaq ki, deyirəm, əli kimin ki çantası deyəndə orada whose insanı göstərir. Amma whose eyni zamanda cansızları da, cansızlarını da işlənə bilər. Çünki whose nə bildirir zaten? Mənsubiyyət bildirir. Mənsubluq da insana da aid ola bilər. Cansız bir şeyə də mənsubluq ola bilər. Ona görə burada the earth whose resource olacaq. Yer planeti nəyin ki ehtiyatları məhduddur, gərək ona hörmət edilsin və qayğısına qalınsın. Doğru cavab olsa D variantı. Sonra 6-cı suala baxaq. 6. 6-da burada bax nəyə diqqət edirsiniz? Bax zən varsa, zənin qabağında hər halda bir iki nə işlənməlidir? Müqayisə dərəcəsi işlənməlidir. Bax burada match A dedi, match A dedi. The most üstünlüyüdür. More'la more kalır. İki tane variant kalır. Aslında böyle bir şey diyeyim. Two more diye bir şey yoktu. Çünkü İngilizce'de to do, very'di, so'du. Bunlardan sonra adi derece işlenir. To do, very'di, so'du. Yani bilmişsinizse böyle gate için burada yazın. Bak. To, very. Hatta uzadım bir şeye bir cedveli biraz da uzatabilirim. İstiyorsan. To, very, so, quite. Sonra rather. Bunlardan sonra yadda saxlayın ki, İngiliz dilində adi dərəcəli ya sifət ya da nə işlənər? Zərf işlənir. Ya sifət ya da zərf işlənir. Adi dərəcəli sifət ya zərf işlənir. Yəni orada too more ifadəsi ona görə yanlışdır. Çünki too more yox, too many deyə bilərsən. Yaxşı mı? Too many, too more olmaz. Məsələn, belə bir şey deyim. Bak, so many deyirsiniz də, düzdür mü? So many yerine very many də deyə bilərsiniz. Ya da too many də deyə bilərsiniz. Amma dayı durub so more nə, very more, too more belə bir şey deməzsiniz. Yaxşı mı? Yani sırf ona görə onda B variantı da yanlışdır. Ve doğru cevab nə qalır? Y variantı qalır. Belə, buna görə cevabı tapdıq. İndi gəldi növbət 6, 7, 13 var. 3-ə baxalım. Orası müdafiəyə bağlı bir şeydir. Düşmür son illər qəbul, amma yenə də bilsəniz, arada bir neçə belə suallara baxsanız yaxşıdır. Birdən də şər deməsən xeyir deməsən. Düşdü. Düşəndə necə işləmək lazım görəsin. Əslində elə bir çətin bir şey yoxdur. Yadda sən ought to ilə işlənin müdafiə olaraq, burada ought-un tusu yoxdur. Sonra haven't to, hasn't to, hadn't to deyilən birləşməmiz yoxdur. Bunu demişdi yanda. C variantı yanlışdır. Yəni hadn't to olmaz, didn't have to olar. Y-də də ought-un tusu yoxdur. Sonra can nəyə bərabərdir ekvivalent olaraq da? Can da bərabərdir be able to-ya bərabərdir. To be able to-ya bərabərdir. Burada able'ın nəyi olmalıdır? To-su olmalıdır. Onda burada aynan B variantı da səhvdir. Çünki to be able to olar. Özellikle burada will be able to olar. Orada be de yoxdur. O zaman cevap nə qalır? D qalır ki, I wasn't able to get out for 2 days. Mən 2 gün çölə çıxa bilmədim. Niyə? I had to prepare the rules for this. Qayda testin qaydalarını hazırlamalı idim. Hazırlamalı idim, oldum deyir. Hoşum cavab de. Sonra növbəti baxaq. 14 var, 14'e baxaq. 14, hə bax, tam qəbulluq sualdır. Deyir ki, kim yeyib dondurmanı? Passiv boyusa çevir. Çevirək, necə çevirəcək? Tam aldığımız burada nədir? Dondurma. Onu necə edirik? Yəni, variantlarla qətiyyən işləmir. Özünüz götürün, yazın bunu. Götürürsünüz burada aşağı neyse ice cream yazırsınız. Ice cream. Dondurma.
Sonra burada has eaten hansız zamanda fikir verirsen bitmiş zamanda bitmiş zamanda. Bitmiş zamanda da ortaya ne yazmak lazım da? Ortaya bir tane bin yazmak lazım. Ortaya bin yazacağız. O da has been eaten'dı. Yani getirin bundan sonra ice cream'dan sonra has been eaten yazın abi. Yazandan sonra bir tane fikir verince bunlar akıl sualcı mı derler diye fikir verirsen. Sual verende de biz karşı neye kesilmeli? Çömeksi bir kesilmeli. Burada da çömeksi bulan neye kesilmeli? Has'i kesilmeli. Bini kaba kesirmezsiniz. Şu anda bin yerinde kalır. Yani bir tane has'i kesirdiniz, have'i kesirdiniz, bestir. Bini kaba kesilmez. Şimdi has the ice cream been eaten? Böyle bir varyant göre hansı varyant da var? Öyle diyorsan öyle Y varyantında da var. Öyle cevap öyle yedi. Çizdim biraz. Ha, görmeyensin. Bu diye bak fikir versin. Yani birebir aynısı cevap yedi. Yedi. Şimdi bak her ihtimalle diğerlerinde yok. A'da was eaten yazıp sefti. B'de have yazıp sefti. C'de mesela bin de kesip kaba. Ortada ice cream olmalıydı. D'de was yazıp sefti. Doğru cevap nedir? Y varyantıdır. Y variantı ne olur? Has the ice cream been eaten? Dondurma kim tarafından ne de yeğilip? Doğru cevabımız ne de Y variantı. Sonra 21 var. 21'e bak. 21'de burada diyalogdur. Deyir ki, Nick riyaziyyatda yaxşı deyil. Deysen Frances de yaxşı deyil. Deysen burada tabii ki. Deysen onu koyarım ki, burada kömək sifirində de izdir. Düzdür mü? İzdir. Yani burada doesn't ne işi var? Bu üçüncü variant getdi. Qalan variantlar olsa izdir ya da olsa izdiyəndə yani əmizar yani to be lazım bizə. İndi baxıram ki cümlə inkar sonunda sonu da silərim. Çünki so təsdiqin cavabıdır. Tunu da silərim. Bu da təsdiqin cavabıdır. Qaldı 1, 6 və 5-ci variantlar. 6'da da səhvdir. Niyə səhvdir? Çünki nice is my brother olardı. Qardaşım da et bazarmır. Qardaşım da riyaziyyatda yaxşı deyil demək istəyirsənsə, Nayza is my brother olur. Çünki niyə quruluş necədir? Nayza do aydı. Yani köməkçi bir arada işte, ortada işte. O da ne olardı burada? Nayza is my brother olardı. Belə olardı. Köməkçi bir ortada işlənsə, sen orada is'i neyin yerdin? Karşı yetirirdin. Yani burada is kesilmeli karşı. Yanlış. Nayza nevəzi İngilizce nor da işlədə. Yani nor duayı da, Nayza duayı da elə mən de etmirəm deməkdir. Yani burada nor is his sister. Onun bacısı da etmir. Yani onun bacısı da riyaziyyatda yaxşı deyil. Ama bat olanda isə yadda saxlayın. Əksin götürürsən. Deyir ki, Nick riyaziyyatda yaxşı deyil. But Charles is. Lakin Charles yaxşıdır. Nick yaxşı deyil. Lakin Charles yaxşıdır deyə bilərim. Sonra. Bu yəqin bitti. İndi bir şey deyim. 22 niye 5 səhvdir? Ha, 22'ni de soruşturuz. Tamam. 5. niye səhvdir? 5'i de bak belə deyək de. Biz haven't, hasn't, hadn't hansı halda işitə bilər? Yalnız bir halda işitə bilər. Biz hansı halda? Bitmiş zamanda. Ümumiyyətlə nə demişdik? Biz have'nən, has'nən, had'nən sual ve inkarı yalnız bir halda yarada bilərik ki, o da hansı halda? Bitmiş zamanda. Bitmiş de olması have'dən sonra verbüz, has'dən sonra verbüz, had'dən sonra verbüz gəlməlidir. Biz bu halda have'nən, has'nən, had'nən sual ve inkar yarada bilər. Yəni haven't'ı tutar ki, haven't verbüz. Ya da hasn't o halda deyirsən ki, özündən sonra verb gəlsin. Hadn't o halda deyə bilərsən ki, özündən sonra üçüncü formalı fail gəlsin. Yaxşı mı? İndi yaxşı bunu qoyaq bir kənara. Biz yəni have-nən, has-nən, had-nən sual və inkarı yalnız bitmiş zamanda yarada bilərik. İndi burada hadn't yazmışamsa gərək özündən sonra verb gəlsin. Amma burada hadn't done yox, no, do yox, no olmalı idi əslində. Hadn't done olmalı idi. Çünki do-nun formaları necədir? Do məsləridir, keçmişi did-di, üçüncü forması nədir? Done. Orada hadn't done olardı. Olsaydı düz olardı. Yani üçüncü forması done olmalı. Aydın diyorsa yok. Yaxşı. 11'de başka sual varsa verin. Yoksa keçir 12. Ha, tamam. İndi keçir 12'de. 12'de ne suallarınız varsa yazın gelsin. MK 12. Sınav MK 12'ye bakar. Burada dördüncü sorulma başlıyor. Evet. Biraz böyle. Burada fikir verirse oflu birleşmemiz var. Oflu birleşmemiz var.
Evrov deyilən bir eşməmiz yoxdur. Hər halda bu Y variantı silə bilər, rahatdır. Sıxıntı yoxdur. Qalan variantda nice of'dur, it's of'dur, end of'dur, eyes of'dur. Bunlar var. İndi gəlim ikinci tərəfə baxıram. İkinci tərəfdə burada pen qələm. İsim gəlib. İsim gəlibsəm, mine nədir? Mənimki. Mənimkindən sonra isim gəlməsi. My pen deyərəm də, mine pen, mənimki qələm deməsən, my pen deyərsən. Ya da hers onunki deməkdir. Onunki qələm olmaz, her pen olardı. Bu da yanlışdır. Bunlar da sil. İndi ya adı ya da D variantından biridir. Burası ki, A variantını yazanda burada cümlə mənası alır. Yəni, həqiqətən çox mənası bir cümlə alır. Ki, burada lap bir yazıq yoxlayaq. Deyir ki, bura nice yazıq. Heç bir. Bura nice yazıq. Bura as yazıq. Burada hör yazıq. Neyse, hangi bir ayında tərcümə edək. Burada da iki dırnaq arasında boş yazıb oğlanlar yazıb. O xitab edir, deyir oğlanlar. Deyirəm, oğlanlar with nice of you sizin heç biriniz verə bilər bizə onun qələmini. Belə bir sual verirəm. Oğlanlar sizin heç biriniz verə bilər bizə onun qələmini. Bu oğlanlar sizin heç biriniz verə bilər bizə onun qələmini. Belə cümlə olar. Yox, məntiqsiz cümlə. Bu variant deyil. Yəni A da getdi. Biz burada nə olacaq? D variantı olacaq ki, burada nice yox, eyes olacaq. Oğlanlar sizin hansınız verə bilər as mənə European öz qələmini verə bilər. Burada eyes of you deyəndə deyil, nə olur? Deyim, oğlanlar sizin hansınız verə bilər give me your pen mənə öz qələmini verə bilər. Doğru cavab olsa D variantı. Yəqin aydın. Sonra 8-ə baxsaq. Deyir ki, düzgün sual cümləsini seçin. Bak bir şey deyim, bak bu çok geçer bir metod, yani işinize yarıyor. Eğer who ahırda sözünü varsa, müstəqil sözünü varsa, bilin ki bu tamamlığın sualı. Mesela burada who is görürüm, bir de burada üçüncüde de who is görürüm. Demek ki bu neyin sualı? %100 ne deyir? Sözünü varsa tamamlığı sual. Kim ilə deyirsə tamamlığı sual. Tamamlığa necə sual versin? Köməkçi müftədə əsas və quruşuna istifadə edək. Bu da birinci də var. Bak fikir versən, has orada köməkçi deyil. Johnson mübtədəmdir. Hətta orada əsas bölümdür. Amma üçüncü də yoxdur. Üçüncü də köməkçi bir ortada köməkçi bir qabağa keçər. Yəni yoxdur. Və eyni şey bak burada B var. İkinci variantında keçər şey. Visum da neyin sualdır? Tamamlığı sual. Sadəcə burada who is demirik. Vizi keçirmişəm, bak qabağa keçmişəm, visum demişəm. Bu da tamamlı sualı. Yenə özündən sonra nə gəlmədi? Köməkçi mübtədə əsas B. Görürsünüz burada has köməkçidir, Johnson mübtədədir, sonra had əsas B. Yəni bu ardıcıllıq səhvdir. Köməkçi mübtədə əsas B gəlmədi, amma has had sonra Johnson gəlib. Yəni bu quruluş nədir? Səhvdir. Hər halda aydın oldu ki, yəni burada 1, 2, 3-cü variantlarımız who is ya da visum tamam bunun sualdır. Tamamlığa da necə sual versən köməkçi mübtədə əsas B quruşuna istifadə edərək. Köməkçi mübtədə əsas B quruşu da fikir versən ancaq birinci variantda var ki doğrudur. De Johnson deyə uzun müddət kimlə mesajlaşırdı. Mesajlaşır. Option 1 düz. İndi gəlirəm indi dördüncü variantı baxın. Dördüncü variantda burada who artıq tamamlığın yox, mübtədənin sualıdır. Hardan anlayayım? Çünki axırda sözünü yoxdur bu bir. Və özündən sonra da birbaşa xəbər tamamlıq gəlirsə, hudan sonra birbaşa xəbər sonra tamamlıq gəlirsə, bilin ki o mübtədənin sualıdır. Deyir ki, kim has had a long chat with Johnson? Kim uzun müddət Johnson'la mesajlaşıb? Yəni burada who mübtədə yerində işlənir. Has had xəbərim olur. Johnson da orada nəyim olur? Tamamlığım olur. Aydın oldu. Kim Johnson'la mesajlaşıb? 4 mübtədənin sualıdır. Bir de ise Johnson kiminle mesajlaşıb? Orada ise who ise tamamlığı sual. Bir de who tamamlığın, 4'te ise who ise mübtədənin sualı. So, 8, 7, 15'e bakalım. 15. 15'te deyir ki, although bakmıyor, the trip was dangerous. Seyahat tehlikeli olmasına bakmıyor. They arrive home. Onlar eve çatdılar. Necə? Sağ salamat çatdılar. İndi burada ingilis dilində yadda salın ki, sifət ismi təyin etdiyi halda zərf isə feili təyin edir. İndi onlar çatdılar deyirəmsə burada
Ne olmalıdır? Zərf işlənməlidir. Zərf işlənməlisi burada zərf görə hansı variantdır? Əliyə belə deyək də, baxa variantda bir dənə zərf olan safe variantı var ki, safe sifətdir. Sonuna ly artıranda nə olur? Zərf yanını safe, təhlükəsiz şəkildə çatdırır. Bunlar hamısı nədir? Sifətdir. Aydın da belə. Daha boza safe. Sağ salamat nədir? Elə çatdırır. Çeşitli növbəti varianta, növbəti suala da doğrusu. 22. 22'ye baxaq. 22'de burada bir de deyir ki, our 2 days visit. Bizim 2 günlük səyahətimiz is over, bitti. Burada xəbərlə nəyi uzlaşdıralım? Səyahəti uzlaşdıralım. 2 günlük o sadəcə müddəti göstərir. Söhbət səyahətdir. Səyahət təkdir, xəbər təkdir. İşte bir düz. Bir de problem. Gəlin ikinci. İkinci deyir ki, it was your friend's mistake. Bu sənin dostlarının səhvidir. Söhbət nədir? Yəni dostlardan yox, deyil, səhvdən yox, deyil, sənin dostlarının səhvidir. Səhv təkdir, onda xəbər də tək təkdir. Bu da düzdür. Yəni ortada bir dənə səhv var, deyim, sənin dostlarının səhvidir. İndi üçüncüyə baxsa, üçüncü deyir ki, bunlar bizim qohumların evidir. Bunlar olmazsa bu bizim qohumların evidir. Bak burada our relatives cottage bizim qohumların kənd evi. Ev təkdirsə burada bunlar demərəm axı bu deyərəm. O da belə olardı. This is bu bizim qohumlarımızın evidir olardı. Bu bizim qohumlarımızın evidir. This is our relatives cottage desəm düz olardı. Sonra indi gəldim 4-ə baxaq. This is my nephew's toys. Bu mənim qardaşım oğlunun oyuncaqlarıdır. Baxıram ki, oyuncaqları cəmdir, amma bu demərəm, bax, bunlar deyərəm. Çünki əsl xəbərlə uzlaşdıramsa, bunlar deyərəm. These are, bunlar are my nephew's toys olacaq. Bunlar qardaşım oğlunun oyuncaqlarıdır olar. Çünki oyuncaqlar cəmdir, işarə vəzi cəmdə yazar. Sonra indi gəldim 5-ci variantda. 5-ci variantda two loaves of bread deyirsəm, deyirlər burada. İki kündə çörək deyirəm. Ofun qabağındakı bir kibəsə loaves necə isim? Cəm isim. Onda xəbər was yox burada. Nə olardı? Were işlənərdi. Yanlışdı. 5 ama doğrudur. Few ve if'dan sonra cəm isim gəlirdi və xəbər də cəmdə işlənirdi. Few students az tələbə. Deyirəm az tələbə imtahandan keçib. Tələbələr cəmdir. Xəbər də cəmdə işlənir. Demək cavabımız nədir? 1, 2, bir də 6. Sonra növbəti suala baxaq. 23. 23'te bu aslında asan bir şey değil 23. C hansı kategori feiliydi? İkinci kategori. Özünden sonra ne talep eder? Ya sade ya da aynıcılı bir feil talep eder. Ya entering olar ya da enter olar. Ya cevap nedir? 2, 1, 4. Enter ya da entering. İşte bu kadar. Sade. Yaş başka sual kaldı Sevda. Yoxsa o da bunu da dayandıraq.